Xanımlar yaşartdıqca üzlərisinə qulluq prosedurlarını artırırlar. Hər bir qadının arzusu odur ki, dərisini cavanlaşdırmaqla yanaşı tətbiq edilən prosedurun effektini uzun müddətdə etsinlər. Həkim kosmetoloqlar isə ən yaxşı cavanlaşdırıcı prosedurların biorevitalizasiya olduğunu bildirirlər. Biorevitalizasiya, yəni canlanma. Bu üsul təkcə xarici görkəmi yaxşılaşdırmır, həm də daxili aləmi bərpa eləyir. Qocalığı real şəkildə ləngidir və gənc dəriyə xas olan effekti yaradır. Estetik kosmetologiyanın ən sevilən prosedurları sırasındadır biocanlanma. Biz o prosedura tibbdə biorevitalizasiya yaxud biorevitalizant deyirik. Biorevitalizantların tərkibi müxtəlifdir. İlin 4 fəslində rahatlıqla pasientlərə icra oluna bilər. Xüsusilə də yayda günəş vannalarından sonra dərinin günəş şüalarına məruz qalmış solğun dərini bərpa etməkdə biorevitalizantlar əvəzsizdir. Biorevitalizantların tərkibi müxtəlifdir və bu biorevitalizantların tərkibinə gel yüksek molekulu, gel ron turşusu, eləcə də vitaminlər, amin turşuları, nukleyin turşuları aiddir və onların miqdarı isə preparata görə dəyişir. Biz biorevitalizantları adətən pasientin dəri problemi uyğun olaraq seçirik. Həkimin sözlərinə görə bu preparatlardan istifadədə yaş həddi yoxdur. Preparat qırış və qatlar olan nahiyələrə yeridilməklə dərinin hamarlanmasını təmin edir. Biorevitalizasiya dərisində tonusu və elastikliyi azalan bütün pasientlər üçün məsləhətlidir. Hələ mənim ehtiyacım yoxdur. Bəzən xanımlar bizə o yaşda gəlir ki, artıq onlara estetik kosmetologiya heç bir təsir göstərmir. Ancaq bildirməliyəm ki, burdan həmişə də pasientlərimə bildirmişəm ki, estetik kosmetologiyada yaş həddi yoxdur. Estetik kosmetologiyada bir sual var, bir problem var. Problem var və bu problemin həlli var. Əgər 17 yaşında bir yeniyetmənin üzündə hər hansı bir akne, post akne problemi yaranıbsa, o artıq həkimlə müraciət etməlidir. Və yaxud ola bilər ki, 45 yaşlı bir xanımın üzündə heç bir problem yoxdursa, o halda bunun kosmetoloqa müraciət etmək məkində heç bir yəni məna anlam yoxdur. Kosmetoloqlar həmçinin qeyd edirlər ki, bəzən pasientlər biorevitalizasiyanı mezoterapiyadan fərqləndirə bilmirlər. Əslində biorevitalizasiya proseduru sayının azlığı və ani effekti ilə fərqlənir. Bu prosedur dərini nəmləndirir. Mezoterapiya isə toplama effektinə malikdir. Məsələn, onun vasitəsilə buxağı yığmaq, boğaz nahiyəsindəki qırışları aradan qaldırmaq mümkündür. Şahnur Qasımova, STV xəbər.